Her vaxtınız xeyir dostlar. İkinci bölümlə qarşınızdayıq. Bəli, qaldığımız yerdən davam edirik. İntiharçılar dəstəsi oyununda qalmışdıq. Suicide Squad Special Ops oyununda qalmışdıq. Bəli, davam edək dostlar. Bəli, əlini alıb püskün alımda qalmışdıq dostlar. Görək necə bir oyundur. Adam görək yenə nə varacaq, yenə nə həsirlər çıxaracaq. Bu indi bir yerdə görəcəyik. Yəni link keçən ay birinci bölümdə linkini atmışam, yəni oradan yükləyə bilərsiniz. Açıqlama qısmındadır. Biz qız ölmüş deyəsən, hə. Dördüncü oyun başlayır. Gəl ay yetim, gəl. Görək nə olubdur. Ya sən ara qaçsan, mən ara qaçam. Çünki burdaymışlar. Dolaba baxmadan qaç. Ondan yaxşı idi. Ateş atır yanımda orada. Gəl nə, sizi qoyuram yaxınlaşmağa. Bu da gəldi, bu da, bu gəldi, sən mənim üçün məhv oldu. Bu gəldi, sən mənim üçün, kral deyil o. Ustalar o kraldır, yəni. O, şeylərin, yaratıqların məsəlisi. Hədə qəcə. Gəl yaxınlaşaq dostlar. Gəl, gəl, mənim dostum əl qaldırın olmuyor, yondur. Görək qırıq, gəl. Qaqaş, buradadır qaqaş. Onu da götürürük. Sən bir ölməmişdin. Dostlar, qaçsaq görək. Düzdün xodunu verək daha. Yox, düzdün. Hava yaxşı gələrimiz yəni. Yaxşı gələt elədim. Yaxşı gələt elədim. Yaxşı gələt elədim. Alev, alev gücü. Dostlar, qaçsaq. Nədə də o, vaxta gələk. Vaxta gələk. Vaxta gələk. Vaxta gələk. Hara, hara. Şükür Allah, dostlar, bitəri oldu düyünü. Bəli, qız gətik, içimiz qalmış. Mən də bu dəqiqə bu səfərə mən səfərə bilməyəm. Metro açıldı dostlar. Geçək. Haradasan qıqa? Ha, oradaymış. Ne çıkıyorsun haradada? Gəcə. Cəhvanə doldu. Metro hara deyil? Hə, metro burası deyil. Hmm.
Roboter mi? Nerede? Tuhtar nerede? Kanka buraya girdi ya. Koş. Kırmayı al şimdi. Tamam. Yaxşı gələdi deyəsən. Məsələ, amma üzündən görünüşü bilirsəmsə mən çox istəyirdim ki, o, bax, bu qırmızı gədəyə olsun, o, gədədə olsun. Yəni, buna deyil. Yəni, yenə belə başlayalım. Yəni, bu partdadır. Partdadır. Nəfər şərəf başlamıyor, oyun bir başlıyor. Mahnı adamı korkuyor. Orada kim var o? Şunda çıkamaydım öyle ağzımda. Bakın
Kanalı kaldır, kanalı. Nasıl dava değildi? Oyun tamamlandı. Oyuncu oldu dostlar. Ne bileyim bu kızısını yaktı. Kızma bana. Bu yaratıklar da oynuyor. Buna bile yaktı. Sizinle takılmak çok eğlenceli çocuklar. Kaldı bir de bu adam. Onun orada 10 yaktasar. Bunu kaldı. Ustası nasıldı? Geçir. Ha ne bu lan? Belki gözde daha bizi. Dostlar artık değilim ki. Bunu da kaç ya. Gelin geriye. Gelin geriye. Gelin. Araç yüksek. Gelin dostlar. Başladı bak.
Sonra da buranın kapına gelmem. Ne geldi buraya? Gel buraya. Gel buraya. Gel. Ben kutu otuzluğunu görmem sesi. Gel ha buraya. Öyle öyle. Canım çektim öyle. Öyle. Saldıran. Bu eğlenceliydi kız diyor. Dostlar üçüncü bölümün de sonuna geldik. Yani oyun lezzet edin adama, yani şu da bu adam. Çok lezzet edin yani. Birinci bölümde link atmıştım, oradan yükleyebilirsiniz dostlar. Kanalıma abone olmayı, videolarımı like atmayı unutmayın dostlar.